Mən hardasa bir yarım il bundan əvvəl Azad Fikir Universitetində bir leksiya oxuyurdum. Onu da xüsusi qeyd edeyim ki, çox təəssüflər olsun ki, dünən Azərbaycan hakimiyyəti Azad Fikir Universitetinin də qapılarını möhürləyib, bu biabırçılıqdır. Bu da onun göstəricisidir ki, Azərbaycan hakimiyyəti heç bir tənqidi artıq qəbul eləmir və cəmiyyətlə yalnız zor dilindən danışır. Həmin leksiya zamanı mən gənclərə dünyada demokratiya keçidin müxtəlif variantlarını izah elədim. Hansı ölkələrdə nə cür olub? Adətən üç yolla olur. Ya bu yuxarıdan islahatlar yolunda olur, ya da bunu məxməri inqilab deyirlər. Bu seçkilər zamanı olur, müxalifət birləşir, seçkilərdə öz vahid namizədi irəli sürür və onun qələbəsinin təmin olunmasına nail olur və dünya ictimaiyyəti təzyiqi də burada xüsusi rol oynayır və həmin ölkədə demokratik keçid baş verir. Belə bir hadisələri biz Ukraynada gördük, Gürcistanda gördük, Serbiyada gördük, Qırğızstanda gördük və nəhayət üçüncü yol var. Bu da üsyan yoludur, qanlı toqquşmalar yoludur. Faktiki olaraq xalq üsyana qalxır və aylarla bu toqquşmalar davam edir, minlərlə insanlar həlak olur. Biz bunu Misirdə də gördük, biz bunu Liviyada da gördük, bəzi Ərəb ölkələrində də gördük. Həmin mərzənin sonunda mən gənclərdən xahiş elədim ki, iki suala cavab versinlər. Birinci sual, siz özünüz hansı yolu seçərdiniz? Siz hansı yolu daha yaxşı yol sayırsınız? Və ikinci sual isə, reallıqda nəyi gözləyirsiniz Azərbaycanda? Yəni, biri var sizin istəyiniz, arzunuz, biri də var reallıq. Və gənclər birinci suala cavab verəndə, demək olar ki, zalın 90%-ı qeyd elədi ki, yuxarıdan islahatlar yolundan bu keçid olsaydı, bu daha yaxşı olardı. Çox maraqlıdır. Çox bu düzgün, halbuki orada olan gənclərin əksəriyyəti hakimiyyətdən narazı olan gənclər idi, tənqidə yanaşan gənclər idi. Ancaq yenə də onlar səs verdilər ki, yuxarıdan islahatlar yolundan demokratik keçid Azərbaycanda olsa, bu daha yaxşı variantdır. Ancaq ikinci suala cavabda isə, yəni, siz nəyə gözləyirsiniz? Onlar təəssüflər olsun üçün əksəriyyəti cavab verdi ki, yəqin məxməri inqilab olmalıdır ki, Azərbaycanda demokratiya keçid baş versin. Yəni, bu hakimiyyətdən həmin islahatları artıq onlar gözləmirlər. Və bu mövzunu davam etdirərək mən təbii ki, deməliyim ki, qabaqdan prezident seçkiləri gəlir. 5-6 aydan sonra prezident seçkiləri olacaq. Oktyabr ayında prezident seçkiləri olacaq. Və bu prezident seçkiləri imkan verir Azərbaycan cəmiyyətinə, Azərbaycan xalqına, təkcə müxalifətə yox, siyasi müxalifətə yox, hər bir Azərbaycana bir imkan verir ki, bax bu seçkilərdə bircə səylər nəticəsində Azərbaycanda demokratiya keçidi biz təmin edək.